mertlik, döyüşkənlik, mübarizlik bu xalqın ruhunda, canındadır. Ve bu əlamətlər folklorumuzda, şehirlerimizdə, dastanlarımızda, musiqimizdə də hər zaman özünü göstərir. Cəngavərlik yerişini, meydan oxumanı, döyüşə çağırışı ifadə edən cəngi havası da buna misaldır. İndi isə istedadlı bir xanımı, nəfəsli musiqi alətinin gözəl ifaçısı Minayə Laçınlını səhnəmizə dəvət edirik. Bir gürültülü alqışlar. Thank you.
pul alkışına gelsin. Bəli, bu əziz bayramda hamı sevinir. Torpaqda canlanma yarandığı kimi insanlarımızın arzu ümidlərinə də inam və coşku hakim kəsilir. Bayramlar gözəli, Novruzun bitib tükənməyən, qəlblərimizi titrədən çal-çağırı bizlərə çox yaraşır. Və elə bu çal-çağırlı tədbirimizdə sözü yenə də musiqiyə vermək istərdik. Alqışlarınızla oxuyur Ulduz Qarayeva. Başlar qara, üzlər qara, üzlər qara sevgilim. Mən dönmərəm sənin kimi gözəl dərəm. Başlar qara, üzlər qara, üzlər qara sevgilim. Biraz qılaz hörükləri bir aldı, incimərəm sal boynuma dolandı. Koca dünya dalandır. Dahil kurban, nazlı yara sevgilim. Biz giderim koca dünya dalandır. Dahil kurban, nazlı yara sevgilim. Bu dünyaya bir daha
koca dünya dalandı. Çekin dönem bir daha bir bu dünyaya sevgili. Çok sağ olun, bayramınız mübarek. Hayalımdan neler gelip de keçer. Yaz gelir ellere durnalar köçer. Bulaqlar simavər ağdaşdan çəkər. Bənzəyir çəməndə közəl alələr, çıblar yenə də düzəl alələr. Yazın gəlişi ilə düzlərdə köz kimi qızaran alələr ayrıca bir gözəllik, ayrıca bir sevgidir. Qəlbinizin hər zaman sevgi ilə döyünməsi diləyi ilə Elnur Fərzəliyevi səhnəmizə dəvət edirik. Bir grup alqışlar gəlsin. Mən də hər kəsin bayramını mübarək təbrik edirəm. Həmişə bayramlarımız bax belə gözəl olsun inşallah. Gül açılanda yaz olur bəh bəh bəh. Kədərin qəmim az olur bəh bəh bəh. Güzəldə nişvə naz olur bəh bəh bəh. Gəl gəl gözəl yar sevdəm sən. Thank you.
daha bayramınız mübarək olsun. Çok sağ olun Elmur Bey. Bəli, tədbirimiz öz gözəl axarı ilə davam edir. Artıq 4-cü ildir ki, bayram tonqalları bütövləşən Azərbaycanımızı nurlandırır. Onun bəlalarını öz alovunda külə döndərir. Bayrağımız dalğalanan hər yerdə, Şuşada, Ağdamda, Laçında, Zəngilanda və digər bölgələrimizdə tonqalın şöylələri zəfər sancaqlarının titrəyişinə nur saçır. Xalqımız tarixin ən xoşbəxt dövrünü yaşayır. Bəli, bu gün nəğmələrimiz, mahnılarımız, muğamlarımız bütün Azərbaycanımızda səslənir. Bu əksədədən dostların qəlbi şad olur, düşmənlərin bağrına od düşür. Qoy həmişə səsimiz gəlsin, ocağımız yansın, üzümüz gülsün. Gözəl muğam ifasıyla Qarabağ Muğam Mərkəzinin tələbələri Laləzər Ağayeva və Ləman Məmmədovanı səhnəmizə dəvət edirik.
Milli mənəvi dəyərlər millətimizin müqəddəs, toxunulmaz xəzinəsidir. Azərbaycan tarixindən bizə miras qalmış milli mədəniyyətimiz yeni nəsil tərəfindən qorunub saxlanılmalıdır. Gələcək nəsillərə ötürülməlidir. Min illərdir öz dədə-baba əcdadları ilə yurdumuzun hər yerində, hər ev, hər ocaq Novruz bayramını qeyd eləməkdədir. Aradan ötüb keçən yüz illərlə bayram adətlərimiz zamanın sınaqlarından çıxaraq bu gündə yaşamaqdadır. Əlbəttə, həmin adət-ənənələrimizi gələcək nəsillərə ötürməyə çalışan, onları yaşadan folklor qruplarının, dərnəklərinin də işi tədqirə layiqdir. İndi isə məhz Hacı Bədəlli kəndindən tədbirimizə qatılan folklor qrupunu səhnəmizdə görmək istərdik. Küçələre su səpmişəm, küçələre su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın, elə gəlsin. Gölçək nəvəm, niyə belə qəmli-qəmli oxuyursan, ay bala bu əziz gündə? Ay nənə, bu gün bayram gündür, bizə bir qonaq gəlmir ki, küləyək danışaq, ürəyimiz açılsın. Gəl əyləş yanımda nənən qurban, nəmərləri hazırla, inşallah arzun yerinə yetər. Hə, başınıza dönüm, ay qızlar. Gördün ay bala, bu da sənin əziz qonaqların. Nə, mən nənənizi yada salmışsınız. Sənin bayramını təbrik etməyə. Həm də sənin uzun əzəz bayatlarını dinləməyə. Sizə nənən qurbanlar, yaxşı eləmişsiniz, xoş gəlmişsiniz. Ay balalarım, ay gözəl göyçək nəvələrim. Siz bunu da bilməlisiniz ki, Novruz yeni gün deməkdir. İnsana həyat verən dörd ünsürün, odun, suyun, odun, yerin və torpağın isinməsi istəyindən yaranmışdır. Ay başınıza dönüm, bu bayramda elimiz, obamız, evlərin, eşiklərin təmizlər, qapını bacanı səliqəyə salarlar, həm də tarlalar şumlanar, əkinlər əkilər. Ay balalarım, bilirsiniz, bu bayram bizim üçün həm də ona görə əlamətdardır ki, torpaqlarımız işğaldan azad olunub, öz bütövlüyünə qoşulub. Bundan gözəl nə ola bilər, ay bala? Ey, ay balalarım, siz Qarabağı görməmişsiniz, getməmişsiniz. Bilirsiniz, oralarda necə yaylaqlar var? İnşallah.
havalar isinər, yay gələr, mən nənəniz hamınızı suya, yaylağa gəzməyə apararam. Əzizim Şuşam gəldi, sevimli Şuşa gəldi, şairlər nəğmə qoşdu, nəğmələr su çəkir. Sağ ol başmadığım, sağ ol ay bala. It's me.
gözəl göyçək nəvələrim. Elə gözəl çaldınız, oynadınız ki, lap ürəyimcə oldu. Öz gəncliyim yadıma düşdü. Biz də o zamanlar uf, belə çalıb oynayardıq, torba atardıq, qulaq falına çıxardıq. Həm də haxışda deyərdik. Hə, ay qızlar, onda başladı. Mən aşiqəm üzülər. Çərdə şənlikdir, gedək yemək içək. Ay keçəl, sənin başında tük olmazsa ağlın yaxşı işləyir. Novruz, novruz baharı, ay baharı. Gülləri, gülləri, nübara, ay nübara. Baxçamızda gül olsun, ay gül olsun. Gül olsun, bülbül olsun, ay gül olsun. Baxçamızda gül olsun, ay gül olsun. Gül olsun, bülbül olsun, ay gül olsun. Bal olmasın, yağ olsun, ey yağ olsun. Evdəkilər sağ olsun, ey sağ olsun. Ay uyruğu, uyruğu, saqqalı at quyruğu. Çosan bir oyun eylər, quzunu qoyun eylər. Yığar bayram payını, keçərin koyun eylər. Ay Çosa, hardan gəlirsən? Dərbətdən gəlirəm. Dərbətdən nə aldın? Alma aldım. Almanı nə elədin? Satdığım pul elədim. Bəs pulu nə elədin? Öküz aldım. Öküzü nə elədin? Vurdum, öldü. Başın sağ olsun Çosa, canın sağ olsun Çosa. Arşınızın bir kısa, kəfənsiz ölməz Çosa. Ay Çosa, sasalan da geldi. Mən Aşıq Məcid, hər birinizi Şuşalı, Qarabağlı, Tövbə Azərbaycanlı Novruz bayramınızı təbrik eləyirə. Thank you.
Elimizin müqəddəs bayramı olan Novruz hər gəlişi ilə yenidir, sevimlidir. Bu günlər uşaqdan böyüyə hər kəsin əhval-ruhiyyəsində bir sevinç, şadyanalıq hiss olunur. Əlbəttə, bu adət-ənələrin üstünə bir də qalib ölkənin vətəndaşı olmaq əlavə olanda bu əhval-ruhiyyə tamamilə möhtəşəm olur. Qalib xalqa isə şadyanalıq yaraşır, sevinç yaraşır. Gəlin, daha bir favori ilə İlqar Quluyevi səhnəmizə dəvət edək. Gülüşək biz bu iş baharda Bye.
olas, eşk olsun Azərbaycana, var olasız. Çok sağ olun siz, var olun. Əziz Ağzəbədirlər, tədbirimiz öz əhali ilə davam edir. İndi sizlərə çox gözəl bir rəqs kompozisiyası təqdim edəcək. Beləliklə, alqışlarınızla çıxış edir Qarabağ rəqs qrupu. Bir cürüt alkışlar gelsin balaca fidanımıza. Səməni, ay səməni, ildə göyərdərəm səni. Sən gələndə yaz olur, yaz olur, avaz olur. Xoşdur dədənin sazı, yazda ötkəm avazı. Səməni, can səməni, göyərdərəm mən səni. Elə səməniyə həsr olunmuş gözəl bir mahnı ilə səhnəni Həsən Əliyevə veririk. Buyurun. Bayramınız mübarək olsun. Boyazınız çin olsun, şöyle saçan alın biri de benim olsun. Süfrelere şam düzün, boyazınız çin olsun, şöyle saçan alın biri de benim olsun. Səməni nazlı gəlir, incə belində kəmər, baharın elçisidir, bəzəylin əlbəkilər. Səməni nazlı gəlir, incə belində kəmər, baharın elçisidir, bəzəylin əlbəkilər. Yurdumuza yaz gəlir, qoy barışlı küsərlər, taley sizə yar olsun, sevinənlər gülərlər. Yurdumuza yaz gəlir, qoy barışlı küsərlər,
Taney size yar olsun, sevilenler gülenler. Şeker bura patlama, bezey verir komşaya. Bahanece yaraşır ele obaya. Kızlar elinden kula, dövre vurup yan yana. Baharın neymetini Azerbaycan'a. Bezesin toy bayrama karıştım. Her hayatta bir tongal ayuğuzla yarıştım. Evleriniz bezensin toy bayrama karıştım. Her hayatta bir tongal ayuğuzla yarıştım. Semeni nazlı kerim, ince belinde kemer. Baharın elçisidir bezeylin elbekiler. Semeni nazlı kerim, ince belinde kemer. Baharın elçisidir bezeylin elbekiler. Kurdumuza yaz gelir. Koy barışsın küsenler, taney size yar olsun, sevilenler gülenler. Yurdumuza yaz gelir, koy barışsın küsenler, taney size yar olsun, sevilenler gülenler. Şeker bura baklava, bezey gelir konçaya, bahar nece yaraşır Azerbaycan'a. Kızlar elinden kına, dövre vurup yan yana. Baharın neymetini ele obaya. Şeker bura patlama, bezey verin komşaya. Bahar nece yaraşır ele obaya. Kızlar evinden kula, dövre vurup yan yana. Bahar nece yaraşır Azerbaycan'a. Bezey verir komşaya, bahar nece yaraşır ele obaya. Kızlar elinde kına, dövre vurup yan yana. Baharın neymetini ele obaya. Şeker bura patlama, bezey verir komşaya. Bahar nece yaraşır Azerbaycan'a. Kızlar elinde kına, dövre vurup yan yana. Baharın neymetini Azerbaycan'a. Bayramınız mübarek olsun. Çok sağ olun. Yazın gəlişini xatırladan çiçəklərdən biri də bənövşədir. Ömrü az olsa da, gəlişi ilə insanlara böyük sevinç gətirir. Sevgi saçan bu çiçəyə saysız-hesabsız şeirlər yazılıb, nəğmələr qoşulub. Elə bugün dinləyəcəyimiz nəğmədə olduğu kimi. Qarşılayın, oxuyur Ulduz və Xalikverdi Qarayevlər. Hoş geldin bayramın mübarek olsun. Benim şey, ben de düşer, bizden size.
deyişəm Əhdi yolu cavallar Qəlbi yodlu cavallar Cavallar Əhdi yolu cavallar Çınar boylu cavallar Öz kəmədə düşər Çınar boylu cavallar Öz kəmədə düşər Ey bənimşə, bənimşə Bizdən sizə kirdişə Bənimşə, bənimşə Bizdən sizə kirdişə Hansı kəməldə düşəm Ey bənim şəhəbəmdə düşəm Bizdən sizə kim düşəm Bənim şəhəbəmdə düşəm Bizdən sizə kim düşəm Çox sağ olun, bayramınız mübarək. Hərbçilərimizi və yallıya qoşulmaq istəyən hər kəsi dəvət edirik səhnəmizə. Buyurun. Ha!
bir iştirakçıları. Əziz Ağzabədillər, bununla da Novruz bayramımız mübarək olsun. Konsert proqramımız sona çatdı. Hər birinizin evinə, ailəsinə sağlıq və xoş günlər arzulayırıq. Sağ olun, sağlıqla qalın.